Xırdalan Avpark yaşayış kompleksində 12-ci küçədə yerləşən yeni satışa çıxmış mənzil. Salamlar dəyərli izləyicilər. Bu gün Avpark yaşayış kompleksində yeni satışa çıxmış mənzilimizi təqdim edirəm. Mənzilimizin ilk öncə belə bir qonaq otağı mövcuddur burada. Gördüyünüz kimi. Mənzilin təmirində yeni və yüksək keyfiyyətli materiallardan istifadə olunmuşdur. Studio tipli mətbəximiz də gördüyünüz kimi bu formadadır. Mənzil ümumilikdə 3 otağa düzəlmədir və ümumi 80 kvadrat təşkil edir. Bu hissədə mənzilimizin sanitar qovşağı yer almaqdadır, gördüyünüz kimi. Digər otaqları göstərim. Mənzil 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Burada belə bir otağımız mövcuddur. İş otağı olaraq nəzərdə tutulmuşdur burada. Sol tərəfdə isə belə bir yataq otağımız mövcuddur. Gördüyünüz kimi. Son olaraq satış qiyməti 118 min manat təşkil edir. Dəyərli izləyicilər, sizin də bu tipdə evləriniz və ya almaq istədiyiniz hər hansı bir ev varsa, aşağıda qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz.